Sevdalı olanlar yaşar dağların başında. Size Allah'a and verirəm, bu nə oxuyursunuz siz? Mahnıdır bu. Biz Əhl-i Beyt əleyhissalam mərsələ oxuyanda deyirsiniz, siz şirk edirsiniz, günah edirsiniz. Və İslamda musiqi qadağan ola, haram mahnı qadağan ola, siz niyə mahnı oxuyursunuz? Özünüz adınızı müsəlman qoymusunuz, əhl-i sünnə qoymusunuz adınızı. Siz əhl-i sünnə adlandırmaq ola bilməzsiniz. Sadəcə olaraq bu şeyləri paylaşmaqla böyük günah qazanırsınız. Güya bu halaldır da, güya bu yaxşı əməl edirsiniz siz. Oturub orada bir nəfər çıxma haqqı demir. Amma belə bizim videolarımızda, dini videolarında, mərsələr, rozalar olanda ondan bundan, ruhanidən, alimdən, mətdaqdan səhv axtarırsınız. Yəni güya siz yaxşı iş görürsünüz də, güya sizin elədiyiniz yaxşı əməldir də, güya siz burada düz iş görürsünüz də, özünüzə sərf eləyəndə başlayırsınız başqa işlərlə məşğul olmağa. Amma özünüzə sərf eləməyəndə başlayırsınız onu buna aparmağa. Cürbəcür videolar düzəldirsiniz, cürbəcür videolar hazırlayırsınız. Vallahi deyirəm, Allah sizlərə hidayət eləsin. Əhl-i Beytdən mərsi oxumaqlara, dünyavi mahnılara. Yəni, mən başa düşmədim. Haçandan İslamda haram mahnılar halal olub. Sizi bu ixtiyarı kim verib ki, haram mahnılar oxuyasınız halal adı ilə? Yəni, bu insanlar arasında orada bir nəfər haqqı deyən yəni yoxdur. Siz nəyi təbliğ edirsiniz? Nəyi oxuyursunuz siz? Heç bilmək olmur ki, bu nə oxuyursunuz siz? Hansı bir türk mahnısı? Vallahi deyirəm, nə bilim, günah yayırsınız. Gedin özünüzə bir həyat qurun. Gedin əqidəvizi təmizləyin. Sizin əqidəviz 7-ci əsrdə yaranan Muhammed İbn Abdülvəhabın davamçılarsınız siz, ey sələfilər, ey vəhabilər.